Allahumma salla ala Muhammadin ve ali Muhammad. E'uz billahi min şeytanir racim. Bismillahirrahmanirrahim. Qur'an-ı Kerim elmlərində söhbət açılan mövzulardan biri də Qur'anın zahiri və batini mənalara malik olmasıdır. Qur'anın zahirindən məqsəd onun ayələrində ilk baxışda əldə olunan zahiri mənalardır. Yəni biz Quran ayələrini oxuyunca zahirindən hansı mənalar bizim zehnimizə gəlir. Bu mənalara deyirlər Quranın zahiri mənası. Onun zahirindən əldə olunmayan sonrakı məna və anlamlar isə Quranın batını adlanır. Bu heç də Quran ayələrinin və mənalarının bir-biri ilə ziddiyyətdə olması deyildir amma e, zahiri məna, yəni asan mənalar Quranının ilk oxunuşundan başa, hər tərəfindən başa düşülən. Amma batini məna e, həm demək olar ki, çox e, batini mənalar var ki, peyğəmbər və əyyəm tərəfindən başa düşülür. Bu azı və bəzi batini mənalar da elm əhli tərəfindən, ərəb ədəbiyyatını yaxşı bilən, hədis elminə varid olan insanlar, yəni hədis elmini yaxşı bilən sünnəni yaxşı anlayan, Quranın bütün ayələrini bir-biri ilə uzlaşmasını, Quranı, Quran ayələri təfsirinin əsasla əsasında təfsir etməyi bacaran mufəssirlər tərəfindən də bu batını mənalar başa düşülür. Bəzi batını mənalarda yalnız əyyəm və peyğəmbərlərin, yəni məsumlar üçündür. Müqəddəs Qurani-Kərlənin zahiri mənalarına əlavə bir sıra e, batini mənaları da malik olmasının müxtəlif səbəbləri vardır. Onlardan biri də Quran dinləyicilərinin fikir və düşüncə baxımından eyni səviyyədə olmamasıdır. Allah Taala Qurani-Kərimdə buyurur: "Vənəzzəlnə əleykəl-kitabe" təbiinəlikləl şey rahmeten, və huda və rəhmetən və bəşrə lil möminin ya peyğəmbər biz qur'anı sənə hər şey dini hökmləri halal haramı günahı və səvabı izah etmək üçün müsəlmanlara Allahın vəhdaniyyətinə qəbul edən bütün insanlara növbə bir hidayət mərhəmət və müjdə olaraq nazil etdik digər bir ayədə isə bu barədə buyurur vəlaqə sarraf nəlil nasib hi zal qur'an min kulli Məsəl həqiqətən də bu Quranda insanlar üçün onların batil yolu tanıyb doğru yola yönəlməsi məqsədi ilə hər cür məsəl çəkib mənasını onlara izah etdik. Bu ayələrdən və nazaləyə kil kitabə tibyanan li kull şey hər bir şeyi açıqlayan, hər bir şeyi bəyan edən bir kitab. Və laqə sərrəfnə lin-nəs fi hadəl Quran min Quran min kull məsələ. İnsanları hidayət etmək üçün hər bir misalı biz burada zikr etdik. Bunlardan başa düşülür ki, yəni Quran heç kimə qaranlıq qalmamalıdır. Quranda hər nə istəsən, yəni hər hansı bir dini və mənəvi problemin varsa tapmalısan. Ancaq biz Qurana müraciət edəndə çox mövzuları Qurandan əldə edə bilmirik. Burdan da başa düşülür ki, yəni, Quranın zahiri mənalarından əlavə batini mənaları da vardır ki, bunu hamı dərk edə bilmir. Məxfusdur peyğəmbərə, məsum imamlara və məsum imamlarının həqiqi davamsəlləri olan həqiqi rabbani alimlərə. Lakin qeyd olunmuş ayələrin mənası Quranın zahiri mənaları ilə yanaşı batini mənalarını da nəzərdən keçirdiyikdə daha çox aydın olur. Çünki Qurani-Kərim ayələrini yalnız zahiri mənalarda məhdudlaşmır. Onun batini mənaları daha geniş və daha zəngindir. İslam peyğəmbəri və onun əhl-i beyti də öncə Qurani-Kərim ayələrinin zahir və batini xüsusiyyətlərinə malik olduğunu xəbər vermişlər. Necə ki Hz. Peyğəmbər buyurur: İnnalil Qur'ani zahran ve batlen li batnihi ve li batnihi batnun ila sebat seberati abtun. Yəni Qur'an zahiri və batını, batının isə 7 batını vardır. Həmçinin İmam Sadiq əleyhissalam bu bayrada buyurur: İnnalil Qur'ani batlen ve li batnihi zahran. Qur'anın bətni, yəni batını vardır və bu batının da zahiri vardır. Deməli Qur'an ayələrini Yalnız zahirinə baxıb onun batinindən xəbərsiz olmaq Quran alimi olmaq istəyənlər üçün e, ey sayılır. Çünki bu səmavi kitabın bütün mənaları yalnız onun zahiri mənalarında deyil, e, əslində həm zahiri, həm də batini mənalarındadır. E, bir çox Quran ayələri zahiri baxımdan keçmişdə yaşamış müəyyən bir millətdən söz açır. Bu onun zahiri mənasıdır. Amma digər dəlillərə əsasən bu ayənin hələlik baş verməmiş və gələcəkdə həyata keçəsi bir hadisə və ya sonradan gələcəcək bir şəxsə və millətə aid olmasını da demək olar. Bu sonrakı təfsir, yəni Quranın zahiri mənasından oxuyuruq ki, bu ayə məsələn yəhudilər haqqındadır. Amma bu ayənin gələcək təfsiri var. Gələcək millətlərə, gələcək nümunələrə tətbiq olunması vardır ki, bu da ayənin batini mənası sayılır. Məsələn Allah Taala müqəddəs Quranda buyurur: "Mən min əzizə zalik kitabna əla bəni İsrail. Ənnahu man qatala nəfsan bəğayr nəfsin aw fasatin fil-ərz, fakənnə ma qatala nasa cəmiən. Və man əhyaha, fakənnə ma əhyən nasa cəmiən." Buna görə də İsrail oğullarına, bəni İsrailə Tövratda yazılıb hökm etdik ki, şübhəsiz hər kəs bir kimsəni öldürmüş, öldürməmiş. Bununla da özündən qisas alınmağa yer qoymamış və yer üzündə fitnə fəsad törətməmiş. Bir şəxsi öldürsə, yəni günahkar bir günahsız bir şəxsi öldürmək o, məhs bütün insanları öldürmüş kimi olur. Hər kəs belə bir kimsəni dirilsə, o, məhs bütün insanları diriltmiş olur. Bu ayənin mənasını biz görürük ki, İsrail və İsrail, yəni Yahudlar haqqında Tövratdan nazil olduğundan, yəni Tövratdakı bir hökmdən bu ayə xəbər verir ki, Allahutaala Allah, e, Yahudlara Tövratda buyurub ki, Musa əleyhissalamın zamanında bir nəfəri öldürmək bütün insanları öldürməyə bərabərdir, günahsız bir insanı yəni öldürmək və bir nəfəri diriltmək ölümdən nicat vermək bütün insanları diriltməyə bərabərdir. İmam Baqir əleyhissalam bu ayənin təfsirini izah edərkən buyurmuşdur ki, bir nəfəri odda yanmaq və ya suda boğulmaqdan qurtaran şəxs sanki bütün insanlara nicat vermişdir. Çünki bu insanlığa buradan nicat verilib. Yəni insan bu insanı evlənəcək. Bundan evladlar olacaq. Bu evladlardan övladlar olacaq. İnsan nəsli, yəni insanlıq, bəşər övladı davam edəcəkdir. Həm də bu yaxşı əxlaqi bir səviyyədir, yəni əxlaqi bir səciyyədir, gözəl əxlaqi bir xüsusiyyətdir ki, yəni dara düşmüş insanlara kömək etmək. Yəni bu həm insanın qurtarmaq insan nəslinini təhlükədən qurtarmaq və həm də insanlığı təhlükədən qurtarmaqdır. Yəni insanlar üçün gözəl, əxlaqi xüsiyyətlər yadigar qoymaqdır. Burada İmam Sadiq əleyhissəlamdan, İmam Baqir əleyhissəlamdan soruşdular ki, əgər bir şəxs digər bir şəxsi burada suda boğulanı və ya odda yanan insanı biz qurtardıq, burada 2 nöqtə var da, həm insan nəslinini qurtardıq biz bu insandan insanlara gələcək, həm insanlıq, yəni gözəl bir əxlaqi, səciyyə, səviyyə ortaya qoymuş olduq. Amma burada üçüncü bir məna da var ki, əgər insan başqa bir insanı azğınlıqdan qurtarsa, pis yoldan qurtarsa, ə, yoluna tərəf çəksə, bu ayə ona da şamil olacaqmı? Bu da insanı qurtarmaq, insan həyatını qurtarmaqdırmı, insan diriltmək mənasındadır mı? İmam Sad, İmam Baqir ali salam burada buyurdu. Zalikat tarbiyul hazem. Bu məna, yəni insanı digər bir insanın, digər bir insanın azğınlıqdan, pis yoldan, ə, səhv yoldan qurtarması bu ayənin ən böyük təəvirlidir. Bəlkə də ən dəqiq mənasıdır. Yəni bir insanı azğınlığa salma, yoldan azdırma, pisliklərə çəkmə, bütün insanları pisliyə çəkməkdir. Bir insanı pislikdən qurtarmaq, azğınlıqdan qurtarmaq və bütün insanları azğınlıqdan qurtarmaqdır. İmam Buaqir əleyhissalam bu ayənin batını mənasında digər bir hədisdə buyurur ki: Mən əxrəcəha min zəlalin ilahudan fəka'annamə əhyəha və mən əxirəcə həm hudan elə əzələl fəqət qətələ ha hər kəs bir insanı e, zəlalətdən azğınlıqdan hidayətə çəksə misl onu dirildir yəni əslində insan ruhu ilə öz mənəvi mahiyyəti ilə diridir zəlalətdə olan azğınlıqda bir insanın ruhu ölüb mənəviyyatı ölüb onu o azğınlıqdan o çirkabdan çəkmək onu diriltməkdir ruhunu diriltməkdir Düz yolda, saf yolda olanın birini çirikəba azğınlığa çəkmək əslində o ayaq üstə gəssə də onu öldürməkdir, çünki onun ruhunu və mənəviyyatını öldürmüş sayılır. Ayənin zahir və batin mənası barədə elə bilədim bu qədər kifayət edər. İndi isə keçək digər bir mövzuya ki, Ə Qurani Kərimdə, Qurani Kərim elmlərində ən çox, yəni söhbət olunan mövzulardan biridir. Bu mövzu, bu məsələ möhkəm və mütəşabəhdir. Yəni Qurani Kərimin möhkəm ayələri vardır və bəzi ayələr də mütəşabəhdir. Möhkəm ayələr, yəni ayənin mənasında ikinci bir ehtimal yoxdur. İnsan onu dəqiqliklə oxuyan, oxuduğu zaman dəqiq başa düşür ki, ayə nə demək istəyir. Amma mütəşabih ayələr, yəni oxşar, məna cəhətdən oxşar, insana səhpə sala bilən ayələrə deyilir. Bu gərək ilmi əhli tərəfindən, məzmurlar tərəfindən bu ayələr təfsir olunsun. Demək, möhkəm və mütəşabih dedikdə, müqəddəs Quran ayələrinin məna baxımından aydın, şəffaf ayələri möhkəm nəzərdə tutulur və oxşar növlərə, məna cəhətindən insana səhv sala biləcək ayələrə mütəşabih deyilir. Bu məsələ əsasən Alim surəsinin 7-ci ayəsində açıqlanmışdır. Allah Taala bu ayədə belə buyurur: هو الذي أنزل عليك الكتاب منه آيات محكمات هن أم الكتاب وأخر متشابهات فأما الذين في قلوبهم ضيغ فيتبعون ما تشابه منه ابتغاء الفتنة وابتغاء تاويله وما يعلم تاويله إلا الله والراسخون في العلم يقولون آمن به كل كل من عند ربنا وما يذكر إلا أولو الباب Ya Peyğəmbər, sənə kitabı Qur'an nazil etdik. Nazil edən odur. Huvel ləzənə əleykəl kitab. Sənə, yəni Allah Tala sənə bu Qur'an'ı nazil edib. Onun bir hissəsi, yəni Qur'an'ın bir hissəsi əslini, əsasını təşkil edən möhkəm, mənası aydın, hökmü bəlli ayələrdir. Digər qismi isə və uxəru mütəşabihat. Mütəşabih ayələr, yəni çətin anlaşılan, dəqiq mənası bilinməyən, haqqında müxtəlif mənalar ehtimal edilən ayələrdir. Fəmmə ləzînə fî qulûbihim zeyyəq. Ürəklərində əyrili, şək, şübhə, xəstəlik olanlar fitnə fəsad salmaq və istədikləri kimi məna vermək məqsədilə insanları azdırmaq məqsədilə mütəşabih ayələrə uyarlar, tabi olanlar. Halbuki onların yozumunun həqiqi mənasını Allahdan və elmdə quvvətli olanlardan başqa illəllah və rasihun Ər-Rasıxun çox təfsirlərə görə e, məsum imamlardan ibarətdir və ya məsum ümumların yolunda e, addım qədəm götürən alimlər, yəni həqiqəti onların həqiqi davamçılarından e, olan alimlər və rasıxun əfil ilim, yəni elmdə dağ kimi e, tərpənməzdilər, nəzərləri dəyişilməz. Allahdan və elmdə quvvətli olanlardan başqa heç kəs bilməz. Elmdə qüvvətli olanlar isə biz onlara iman gətirdik, onların hamısı Rəbbimizin dərgahındandır, deyənlər. Bunları ancaq ağıllı adamlar dərk edər. Möhkəm və mütəşabih sözlərinin mənasına lüğət və terminologiyədə bir nəzər salaq. Ərəb dilinin lüğət alimləri möhkəm sözünü aydın, əsaslı, dayaqlı, başqasının dayaq nöqtəsi və ayrılıq azılıqlıqdan saxlayan kimi mənalara malik olduğunu bildirmişlər. Mütəşabih söz isə oxşar, misil, məna və ya ləfs baxımından digəri bir şeyə bənzər və qeyri-adi mənalara malikdir. Quran elmlərində, yəni Quran elmləri terminologiyasında möhkəm dedikdə mənası tam aydın olan və haqqında digər məna və ehtimallar verilmir. Ayələr nəzərdə tutulur. Buna misal olaraq aşağıdakı ayəni biz oxuya bilərik. İnəllahi la yəzlimun nəsa şeyən və lakin nəsən fəsahum yazumun. Allah Taala heç bir kəsə zülm etməz. İnsanlar özləri özlərinə qanunlardan kənar çıxaraq zülm edirlər. Bu ayə tam şəffaf şəkildə müəyyən bir mənanı bildirir. Onun mənasını anlamaq üçün heç bir çətinlik yaranmır və digər ehtimallarda irəli sürülmür. Mütəşabih hissə möhkəmin əksinə olaraq mənası tam şəffaf olmayan və haqqında müxtəlif ehtimallar verilən Quran ayələrinə deyilir. Buna misal olaraq bu ayəni göstərmək olar. İnnellezine yu bayuuneka innema yu bayuunullah yadullahi fawqaydihim. Ya peyğəmbər səninlə əl verib bəyət edənlər elə bil Allah Taala ilə bəyət etmişlər. Həqiqətən Allah Taala ilə deyətmişlər. Yədullahı fovqa əyidihim. Allahın əli onların əlinin üstündədir. Məlum ayədə buyurulmuş Allahın əlinin onların əlinin üstündədir hissəsi məna və dəlalət baxımından aydın olmadığı üçün onun haqqında Allah Taala'nın insanların insanlar kimi ələ malik olması və ya bu əldən məqsəd Qüdrət və iqtidar əli olması ehtimallar qarşiya çıxır. Biz yadullah fovuqəyidi hem deyir. Allahın əli, yəni Allah insan kimi əli var və əlini insanların əlinin üstünə qoyub ya buradan əldən məqsəd, yəni əl insan üçün qüdrət simvoludur. Yəni əli insan olan insanın qüdrəti var. Qüdrəti var, yeməyini yesin, qüdrəti var, qələmini yerdən götürsün, qüdrəti var, özünü müdafiə eləsin yəni qüdrət simvoludur. Bəli, insanın qüdrət simvoludur. Və burada da bu qüdrət mənasında işlənir. Yədullahü yəni, fəuqə deyim, Allahın qüdrəti bütün qüdrətlərdən yuxarıdır, bütün əllərdən üstündür. Əllər qüdrət mənasında, qüdrət simvolu olduğu üçün bütün əllərdən üstün olan əl ən üstün qüdrət sayılır. Burada Yəni ayənin ancaq zahirinə fikir verən və batını mənasını qəbul etməyən, təvilini qəbul etməyən insanlar fikirləşirlər ki, Allahın əli var və Allaha, Allahı insanlar kimi cismani təsəvvür edirlər. Nəticə etibarı ilə qeyd olunmuş izahlar və Al-i İmran surəsinin 7-ci ayəsinə görə Quran ayələri müəyyən baxımdan aşağıdakı 2 növbə bölün, bölünür. Mənası tam aydın və şəffaf olan möhkəm ayələr Mənası tam aydın və şəffaf olmayan, haqqında müxtəlif ehtimallar verilən mütəşabih ayələr, yəni Yədullah fovqə idiyim, həm həqiqi əl mənasında ola bilər, həm də qudret simvolu olduğu üçün ən qudret mənasında olması ehtimalı verilir. Alimlan surəsinin 7-ci ayəsində buyurulduğu kimi, ürəklərində əyrilik, şübhə olanlar fitnə, fəsad salmaq və istədikləri kimi mənalandırmaq məqsədi ilə mütəşabih ayələrə uyarlar təbi olanlar ki, öz hədəflərini, öz əqidələrini e, yaysınlar, yəni insanları çalışacaqlar o mütəşabih ailələrin həqiqi mənasından uzaqlaşdırsınlar və öz istədikləri kimi nəfslərinə uyğun məna etsinlər. Halbuki onların yozumunun həqiqi mənasını Allahdan və elmdə quvvətli olanlardan başqa heç kəs bilməz. Qurani-Kərim ayələrinin möhkəm və mütəşabih növlərə bölünməsinin Bir sıra müəyyən səbəblər və hikmətləri vardır. Bu barədə bu səmavi kitabın qiyamət gününə dək həm istər aləm, istər sadə naadan insanlar üçün göndərildiyi, insanların ağl və düşüncə baxımından inkişaf ettirilməsi, ülvi məvə və mənəvi həqiqətlərin maddi ləvs və kəlam çərçivəsində sığmaması və s. kimi amilləri göstərmək olar. Vəs salamun aleykum və rahmetullah və bərəkət.